Danışabilirsin, necə hesab edirsin? Bundan sonra yenə zincirləyəcəklər buranı, yoxsa yox? Nə bilim vallahi. Ortanı sıxı saxlama. Neçə müddət ki artıq manzarasız girə bilmirsiniz? Başda bir ay. Keçən ayın 11-dən biz bazara girdik. Keçən ayın 11-dən oldu. Keçən ayın 11-dən bu ayın başı neçə 11-idir? Bir aydır. Bir aydır bura zəncir taxıb buraxılmır. İndi qırdınız bu zəncirləri, çıxartdınız. Necə hesab edirsiniz? Yenə taxacaqlar yoxsa yox? Taxacaqlar deyəndə ki, əlacımız odur ki, elə bu zəncirin qarşısında dayanacağıq özümüz. Müştəri elə bir səbəb göstərmirlər ki, bu zəncir. Elə bir səbəb sağ. Bir səbəbi göstərmirlər ki, bir tutarı bir səbəb göstərirlər ki, bu zəncir bu səbəbə görə bağlı. Dedilər bu gün prokuror gəlməlidir. Gəldi mi? Gəlmədi. Heç kəs yox. Sadə bir də gəlməzlər, heç kəs gəlmədi. Mənim özüm buraxır səni, gedim oturum səni, kimə mal satıram? Yolu boş saxlayın. Yolun ortasını boş saxlayın. Ay damad, yolun ortasını boş saxlayın. Onlardan soruşurda bək. Necə hesab edirsiniz? Canlı yayındasınız. Bundan sonra yenə də buranın zəncirləri hansı adekvat adımlar? Biz hər gündə, hər gündə, bax buradakı millətdə, hər gündə gəlib bu polisi də burada nəyə özümüz atacaq kənarın zəncirini takacaq. Daha bəsdir. El eləməsinlər ki, bax burada bir nəfər kimsə özün atsın ya, töksün benzindən yandırsın. Daha bura yox, bura yığılmışıq. Ya bizə çıxsınlar, sahib çıxsınlar. Bu millətə sahib çıxsınlar. Nəsə desinlər. Ya da bəsdir, biz özümüz bilirik nəyəcək. Çünki bizim sahibimiz yoxdur. Hamı sahibsiz insanlar. Gəlin, gəlin. Gəlin, gəlin. Hər gün biz açarıq. Gəlin, gəlin, hamı çağırın. Buraya gəlin. Ben gene ofisi postlarda. Sen de onu verersen sonra. Yol at, yol at. Hemen yol at. Sür, sür. Sıra kişi, sür. Sür, saklama, sür. Saklama, sür. Burada da kalan kalsın. Başın sağlıklar. Ben ortamda da yol at. Başqa yerdə də zəncir vurublar, yox? Var, iki yerdə vurublar. Hə, biri orada vurmuşsa, bir də qabaqda. Bütün girişlərə də? Gedirik hamısını açmağa. Arkalar bildirir ki, bazarın digər şey adam olar. Bu günün istisində heyvanı çöldə bağlasan heyvan durmaz. Bunlar gör bizi nə vəziyyətə salıblar. O prokuraturadan gəlsinlər də. Abed vaxtıdır. Bir tamamda girməli.
gəlirdilər bunlar abayda. İki tamamda falan şey eləməzdilər. Bu millətə yazığı gələn yoxdur. Yoxdur, bu günün istisində ləyirik biz ortalıqda. Suldur dediler. Gel aman. Gel aman. Yürü! Nezaret eler! Afiyet gel. Mayınlarla, mayınlarla. Hörmətli kanalı 13 izləyicilərin hal-hazırda növbəti tərəfdən zincir maşınları salmış əyib. Ola abi də o ürəkləri. Artıq gördüyünüz kimi bazar tam olaraq açıldı.